Salam değerli izleyicilerim. Bugün size Qaraçuxurda Aura Şadlıq Sarayının yaxınlığında 3 sot torpağın içinde yerleşen Bağlıbağ adlı bu güzel evi size təqdim edirəm. Əzizlerim, həyatda görürsünüz toyuqçu saxlamaq için. Qəşəng toyuq da mı? Orada Hint toyuğu da var. Görürsünüz nə gözəldir. Damın üstünde de yine güvercinler için güvercinlere bir görsün ne şey evler düzeldi. Yani ben ne varsa isterim ki izleyici açıklığıyla görsün ki ne güzel maraqlı ev eşikti. Aziz izleyicilerim burada garajın çölden girişi var. Ben içeriden çekirim. Bak bura bizim garajımız. Garaj da puntundan açılır. Burada həyət üçün sanuzelimiz. Evimiz çok güzel evdə əzizlərim. 2 mərtəbə üstü mansart. Əzizlərim, həyətdə müxtəlif növ bar verən meyvə ağaçları. Həyətdə bisetkası. Manqalnisi. Yəqin ki bu samavarı da qardaş satanda evyəsinə pay verəcək. Əzizlərim, çox gözəl istirahət evdir. Ümumi 10 otaqdan ibarətdir. Evimiz bahalı daşlarından bəzədilib. Sənəti paket qufça. Evin də torpağın da qufçası var. Əziz ləyicilərim, evimiz 2 mərtəbədir. Girişi tam ayrı-ayrıdır. Yəni bu da nəyə əl verir? İki qardaş, iki ailə olan rahat yaşaya bilir. Birinin girişi oradandır. İki mərtəbənin ikisində də sanuzel, mətbəx, hamısı tam ayrı-ayrıdır. Bura evimizin giriş hissəsidir. Bura qonaq otağıdır. Bura ailə yataq otağıdır. Burada əzizlərim belə bir otağımız var ki, artıq şeyləri yığmış ora. Yəni otaqların maşallah sayı çoxdur. Bura bizim mətbəximiz. Bura sanuzel, əzizlərim duş kabinası da var. Əziz izləyicilərim, o da qeyd edim ki, evimiz necə ki, bax bu aşağıda gördünüz, eləcə də ikinci mərtəbəsidir. Amma ikinci mərtəbəsi ağ şpaklı lövhədədir. Yəni biraz natamam işləri var. Yəni vaxtilə yaşayış olub, təmirə qoyulubdur. O ikinci mərtəbəni çəkmədim. Kim istəyərsə şəkilləri var, şəkillərini ata bilərəm. Əzizlərim, evimizin qiyməti 350 min manatdır. Real alıcı üçün qiymətdə razılaşma Evyəz tərəfindən olacaq. Çox gözəl evdir əzizlərim. Hər kəs alsa Allah xeyrini versin.